Haber Bucağı YouTube kanalının değerli izleyicileri, her vaxtınız xeyir. Videomuzu beğenip yorumlarda öz değerli fikirlerinizi bildirin. Kanala abone olmağı unutmayın. Fövqəladə Hallar Nazirliyi gözlənilən qeyri-sabit hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Sferə.az xəbər verir ki, Nazirlik əhalini müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. Qeyd olunub ki, yağıntılarla əlaqədar bəzi çaylarda mümkün sel və daşqından qorunmaq üçün sel və daşqın təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə olunur.